bil ki məndən artıq yarası yoxdur. Kəlbəcər cəmatı, əgər məni yıxsa qəfil qasırğa, şiv olub kökümdə bitən balamdır. O qayamda qartal meşəmdə, aslan baxçamda bülbül tək ötən balamdır. Ay ədalət, onun şöhrəti ilə damağı çağam. Qardaş, balanın şöhrəti ilə damağın çağ olsun. Yaşa, yaşa. Onun qüdrəti ilə yenilməz dağam. Vətənim vətəndir, neçə ki sağam, bil ki mən öləndə vətən balamdır. Təvəkküləm o mənim görən gözümdür. Həm kəskin baxdımdır, ötkün sözümdür. Dünyada izimdir, mənim özümdür. Yurdumda üstümü tutan balamdır. Mən aşıqəm bal dadar. Şəkər dadar, ay ədalət, bal dadar. Balanın şirini şirindir, valla acısı da bal dadar. Təvəkkül müəllim, barmaqlara qurban.